Bəzi sosial şəbəkə səhifələrində polis əməkdaşları tərəfindən vətəndaşların şəxsi vəsaiti hesabına yaşayış binalarında müşahidə kameralarının quraşdırılması ilə bağlı iddialar yayılıb. Yayılan iddialara Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya və İctimaiyyətlə Əlaqələr şöbəsinin rəisi Elşad Haciyev aydınlıq gətirib. O bildirib ki, vətəndaşlara məxsus obyektlərdə və yaşayış binalarında Daxili İşlər Nazirliyi tərəfindən video müşahidə kameraları quraşdırılmır. Bu işlər qanunvericiliyə görə yalnız mülkiyyətçilər və mənzil sahibləri tərəfindən onların özlərinin şəxsi vəsaitləri hesabına həyata keçirilir. Dövlət tərəfindən müşahidə kameraları əhalinin sıx və hərəkətin intensiv olduğu küçə və prospektlərdə, parklarda, xiyabanlarda, keçidlərdə quraşdırılır və bu iş bu gündə davam etdirilir. Obiektlərdə, yaşayış binalarında fərdi müşahidə kameralarının polis əməkdaşları tərəfindən quraşdırılması ilə bağlı iddialar tam əsasızdır və həqiqəti əks etdirmir. Bəzi sosial şəbəkə səhifələrində çoxmənzili yaşayış binalarında müşahidə kameralarının quraşdırılması ilə bəzi şəxslərin narahatlığı ilə bağlı qəsdən əsasız məlumatlar yayılır. Bununla əlaqədar bildirirəm ki, minlərlə vətəndaş Daxili İşlər Nazirliyinə müraciət edərək bu cür kameraların onlara məxsus obyektlərdə, yaşadıkları binaların girişlərində vəylmasına köməklik göstərmələrini xahiş edir. Vətəndaşlarımız yaxşı bilirlər ki, müşahidə kameraları onlara məxsus obyektlərin etibarlı mühafizəsinin təmin olunmasında, yaşayış binalarının girişlərində ağızsanitar vəziyyət və arzuolunmaz insanların ora toplaşmalarına qarşı mübarizə daha effektiv üsuldur. Vətəndaşlarımızın bu təşəbbüsü polis əməkdaşları tərəfindən yalnız təşviq edilir. Kameraların alınması və quraşdırılması isə obyekt və mənzil sahibləri tərəfindən təşkil olunur. Ərşad Acayev əlavə edib ki, vətəndaşlarımız tərəfindən 200 minlərdən çox fərdi müşahidə vasitələri quraşdırılıb. Bu işin təşkili isə polis əməkdaşlarının təşviqi ilə həyata keçirilib. Həmin kameralar təhlükəsiz şəhər sisteminə daxil edilmir, lakin obyektlərdə və yaşayış binalarının girişlərində olan kameraların görüntülərindən cinayətlərin qarşısının alınmasında və cinayət işlərinin açılmasında istifadə olunur. Ərşad Acayev onu da vurğulayıb ki, vətəndaşlara məxsus obyektlərdə və yaşayış binalarının girişində kameraların quraşdırılmasından rəssilər narahatdır ki, həyat tərzlərinin, qanunsuz əməllərinin ifşa olunmasından ehtiyat edirlər.